gündemi dikte eden, ülkenin en reytingli ve en prestijli magazin verilişi onlarda növbəti ekskluziv haber gelir. Mən hüquq təhsili də alıram Rusiyada. Şöhrət və şərəf ordenli sənətkar İlhamə Quliyevadan hər kəsi təəccübləndirəcək açıqlama. Paytaxtda, Rusiyanın paytaxtında təhsil alıram, hüquq təhsili alıram. Sənətinin peşəkarı İlhamə Quliyeva daha bir peşəyə yiyələnmək qərarına gəlib. O, hal-hazırda Moskva Dövlət Universitetində hüquqşünas təhsili alır. Hələ mənim gördüyüm işlər qarşıda da başqa bir təhsil alıram, hüquqşünas. Mən hüquqşünasam. Atam da prokuror olub zamanında, hüquqşünas olub, mənim de genlərimdə var. Bu saat zamana başqa zamanadır, savadlı adamlar lazımdır. Mən nə istəyirəm, o işləri də görürəm. Səhnə fəaliyyətində tez-tez qalmaqallar yaşayıb. Məhkəmələrə üst tutan xalq artisti yoxsa diplom alıb özü-özünü məhkəmədə müdafiə etmək qərarına gəlib. Onu diplom alandan sonra ölüyə bilərəm də, mən hüquqşünas kimi. Amma xalq artisti buna ehtiyac duymur. Niyə ki, mən belə bir məhkəmələrə çıxam, vəkillər mənə gəlib, 3 dənə 5, cəmatın 1 dənə 1 olanda məndə 5 dənə vəkilim var. Mənim özüm vəkillərin başa salıram, göstəriş verirəm, bunu belə demək, bunu belə eləm. Mən özüm o qıdı savadlıyam o barədə ki, vəkillərimə mən deyirəm ki, bunu neynəmək lazımdır, lazımdır. Bu da onların özəl siması, xanım İlhamənin ekskluziv xəbəri. Tezliklə sənətkarın diplomunu da elə onlarda görə biləcəksiniz.